Daxına qoyacaqsan? Şöyle koyuyorum. Bugün Əminə xanımla baş-başa ayrıydı. Bir günlük. Qardaşım gedibdi Bakıya ata ilə. Mən də evdə ana ilə qalmışam. Getdim, yağış yağdı. Mən dərsimi, mənim ingilis dili dərsim var. Ona qoşulanda planlaşdırmışdı ki, gedim marketdən bir şey alım. Hə, dərs qutardı, şır. Nə təmür yağış yağdı. O yağışda mən getdim marketə. Bir də 3 dənə noodle aldım. Bir dənə tomat. Başqa nə aldım? Qarpız aldım, çörək aldım. Çörək aldım. Köməklə gətirib, işdən kömək ediblər, sağ olsun gətirib. Əminə xanım biber dolması istəyir. Hazırlar var. Şey biz ona xoşlayırıq. Həyətdən biberlərimizdən yığıb, həyətimizin biberlərdir. Ona görə belə balaca bir atımlıqdır. İndi bunları dolma eləyirik özümüzə ana bala. Qardaşım yemir çünki. Kələm dolmanın içliyi kimi hazırlamışam. Biraz tomatını artıq vurmuşam. Bu Əminə xoşlayır türklərin elədiyi fasonda belə biraz düyüsünü, tomatını artıq vurmuşam ki, ona oxşasın. Belə minik biberlərdir. Hazır alırıq biz dükanda. Dolması, bir konservalar olur. Konserva. Bir dolma, bir biber. Bu ikisini də çox xoşlayırıq. Yarpaq sarması, dolma türklər şeyə deyir, biberə deyir. Yarpaq o var ya, bir dənə markanın TikTok'da da viral olmuşdu. O yarpaq sarmasından almışdıq. Əminə xoşu gəldi. Dadlıydı. Bir də biber dolmalarını almışdıq. Türk solu. Xoşumuza gəldi. Arada bir alırıq. Amma konservada istəmirəm də çox yeyək. Ona görə bugün belə ana bala özümüzə dolma İlk dəfə evdə özümüz eləyirik. Denəyəcəyik. Biber eləmişəm ya özümə. Sən yemirdin. Təzə biber yeməyi öyrənib mənim qızım. Tərəvəz yemir. Təzə həvəsə gəlib. Dən badımcan, bir biber, bir xiyar, bir başqa nə yeyirəm? Böyüdükcə elə bil həvəsə gəlir də, yeyir, başlayıb şükür Allaha, tərəvəz yeməyə elə bil yavaş başlayıb. Pomidor, biber yemirdi, badımcan yemirdi. İndi pomidor yumurta yeyir, arada pişirirəm. Amma o şeydə, anam qablarda sən pomidor yumurta Hə, o qışlıq hazırlayırıq, pomidor yumurtalıq bişirib qış üçün hazırlayıram. Bu il eləməmişəm, qaynanamla eləyəcəyik gedəndə məzuniyyətə inşallah. Onu eləyirəm, onunla öyrəniblər. Elə bil keçən qış onunla öyrəndilər. Hazır biraz tökürdüm tavaya. Biraz pişirirdim, üstünə də yumurta olurdu, dadlı. Gəldim. Pomidoru elə yeməyə öyrənib. Bibarı da belə dolmada yeməyə öyrənib. Burası qarışmayıb. Qarışır başım, bunlardan elə. Neçə dənə qaşıq qoymuşuq içinə? 3 dənə. Hə. Bibarı da belə dolmada yeyir. Badımcanı lay qızardanda bir də dolmada yenə xoşlayır və salam. Bibarı mən təkdə də xoşlayıram belə xartıq yeməyə. Hə, çiğ yemək xoşlayır. O şey yaxşıdır ki, kökdür, bibarı da çiğ yeyir, xoşu gəlir. Xiyar mən bir dəfə qonşugilə qalmağa getmişdim. Onların xiyarı acı idi, çox acıdı. Hə, yeyəmədim ki onu. Salat eləmişdi. Orada midəm bulandı, yemək yeyirdik də. Mənim ən sevdiyim yemək pişirmişdi dolma. Yarpaq. Yarpaq sarması pişirmişdi. Yeyəmədim ki salata görə. Yemək istədim dolmanı. Yedim, salat da yeyəndə xiyar acıda, xiyar da vurmuşdular. Yeyəmədim ki. Bəzi o həyətin xiyarları acı olur da, belə özündən acılığı var idi. Bizimki elə qəşəngdir. Biz əkdiyimiz həyətdə bostandakılar çox qəşəngdir. Badımcanlar da çox dadlıdır, bal kimidir. Sonra üzünü təmizləyək biraz. Bir dəfə bizim aldığımız çox acı idi. Özümüz yeyəcəyik, ona görə problem deyil əlinə eləmək. İkimiz yiyik. Yəni 2 gün də yox, hardasa belə bir gün Əminə ilə baş-başayıq. Sabah gəlirlər. Sabah qayıtmalıdırlar da. Sabah işdədir də. Prosta bir günlük Bakıda işi var idi. Oğlum da qoşuldu, ona getdi ki, nənəmgili görüm. Elə oldu ki, qızımla mən qaldıq baş-başa. Mən də dedim, qız-qıza keyf eləyərik. Bugün keyif gündür sonunda. Mən markete getdim. Anam da dedi ki, özünə istədiyin bir şey ala bilərsən, amma az. Mən bir dənə cips aldım özümə. Bir dənə göz jelibondan. Nə oldu?
Dadı badım. Hə, bir dənə də göz jelibondan aldım 2 dənə özümə. Hə, ondan aldım. Orada başqa yox idi anamın xoşladığımdan. Soramları onu da doldurum. İstidir deyən 3 dənə çiqili badımcanımız var belə. Biraz Həyətimizdən 3 dənə badımcan çıxıb bu gün. Bunları airfryerdə biraz közlədim. Dedim, yəni 3 dənə də neyini, buna da ət qoyaq. Bununla bir yerdə pişirək. Biberlərimiz belədir, göstərim. Doldurmuşuq, qəşəng. Buna adcana çox az tomatlı su eləyəcəm, çox az. Qəşəng pişsin. Ana bala yeyək, o qədər dadlı olur belə. Kələm dolmanın içliyindən qalanda da mən eləyirəm. Yəni doldururam bibara, normal yekə biberlara. Bir qazan pişirirəm elə, o da çox dadlı olur. Belə qovrulmuş ətdən də eləmək olar, nə bilim. Mən çiğdən eləyirəm bibarı. Qəşəng olur. Əminə xanım iş görür. Çöldə də bir yağış yağır. Hələ indi azalıb. Hə, indi azalıb elə yağış. Hardasa 1 saat qabaq bir dənə leysan gedirdi burada. Dəhşət. İndi də yağır elə. Bilmirəm, görünür. Hadi. Qəşəng yağış yağır. Göy gurulduyurdu. Elə bir payızdı da. bizim bostanımız sulandı. Sulamadılar. Hə. Yox, suluyurdular, axşamlar edirdilər, amma istidən bəs eləmirdi də. İndi maşallah qəşəng sulanıb bostanımız. Elə göstərim. Bol-bol sulandı. Qardın aşkım. 3 dənə də minik badımcanımız var. Birini koyduk bura. Bıcı-bıcı. Ben Cıngılı. hazırladım. Əlləri gedində sabunla yuq, qəşəng-qəşəng. İndi əlimizlə doldurduq elədik. Özümüz yeyəcəyik, ona görə problem yoxdur məncə. Yəni ana qız ikimiz yeyəcəyik. Əllərimiz də təmizdir. Bu da həyətimizdən gələn bugünkü hasılat. Bugünkü pomidorumuz 2 dənə. Burada biraz qablarımız var, onları da yuyaq. Əlləri sabunla yuq. Yuya bilirsən, yuq. Canıma minnət. Biraz üstünə tomatlı su eləyəcəm. Su istedi, kaynardı. Xanım qız burada qab yuyur, sağ olsun. Arada bir ray başına gəlir. Mənə kömək eləyir. Nədir? Arada işləmək lazımdır. Ne kadar? Ağzı üstə qoyurlar canım, belə qoyurlar. Tek. Bu yox, öyrənəcəksən. Nə yaşın var? Qəşəng-qəşəng köpüklə hamısını yuyuq ora. Suyu da elə çox açıq qoyma. Belə, mən də burada biraz su hazırlayım. Yeməyimizi qoyaq bişməyə. Da əlavə duz falan içinə vurmuram, çünki ətə vurmuşam hamısını. Bütün baharatlarını qəşəng vurmuşam. Mən zeytin yağı ilə pişirdim. Yəni təreyağı vurmadım, nə yalan deyim. Yüngül olsun dedim. Mən də rahat-rahat yeyeyim. Belə, şimdi bunu da tökəcəm üstünə. Belə. Olur qəşəng dadlı dolma. Deməli, mən də gəldim paltarları ütülüyüm. Biraz belə paltarım var. Ütünü də burada hazır qoymuşam ki, həvəsim ölməsin. Qızım orada iş görür, qabları verdim ona. Qazan falan, qazan tava belə bir şeylər olmayanda verirəm, yuyur. Yəni öyrənir də, orada bir problem yoxdur, həm də başı qarışır. Mən də bunları ütülüyüm. Belə ipdən yığdım, bayaq yağış yağanda gətdim, atdım bura. Ütülüyüm, qəşəng yığım. Başqa işimiz yoxdur. Sonra da ana bala keyif yapaq.
Artıq demək olar ki, bişib. Çox qəşəng qoxusu gəlir. Yeməyimiz hazır. Qızlar, necə görünürəm? Bugün yoldaşımın işi ilə bağlı çəkiliş gəlir. Yoldaşım hərbiçidir, bilirsiniz. Ailələrlə danışığa gəlirlər. Çəkiliş olacaq. Heyecanlıyam biraz. İlk dəfədir belə bir şey olur. Necəyim? Belə əlbisəmi geyindim, rahat. Belə yüngül bir makyaj eləmişəm. Qızlar, saçma baxmayın. İstiləndim, yığdım yuxarıdan. Çəkiliş bitdi. Makyajım hələ qalıb. Biraz yayılmışdı hələ. İstidir, həyətdə oldu deyə isti oldu. Biraz belə altları yayılmışdı. Neysə, bugün alim dəyib bir-birinə. Biz həm məzuniyyətə çıxırıq. Bugün həm məzuniyyətə çıxırıq. Plus çəkiliş oldu. Səhər durandan tez bazar hazırlaşmışıq. Həyəti hazırlamışıq. Çəkilişə görə. Ondan sonra onu yola verdik. Bir 2 saat falan da o çəkdi. Orasını çəkə bilmədim o qismini. Onu da yola verəndən sonra gəlmişəm evə tez bazar qaçaraq çamadanları hazırlamışam ki, axşamdan çıxacağıq. Sabah yoldaşımın Bakıda həm işi var, həm də orada qalmaq istəmirik də, çıxmaq istəyirik. Darıxıram. Bu mənim çamadanımdır. Bunu özümə yığmışam. Bəlkə oradan Astariyaya getdik. Əgər ayarlaya bilsək, vaxtımız qalsa 1-2 günlük Astariyaya gedəcəyik. Ona görə əlavə paltarlar, geyimlər də qoymuşam. Çanta, ayaqqabı falan bu mənimdir. Burada bu balacasını uşaqlara yığmışam çünki bəs eləyir. Əlavə dəsmal, xalat falan belə bir şeylər qoymadığıma görə bəs eləyir. İkisini də paltarlarını oraya yığdım. Bunda yoldaşım öz paltarlarını özü yığır. Çünki özü bilir nə geyinir, nə geyinmir. Onu özü yığır. Belə çamadanlarımız hazırdır. İnşallah gözləyirik ki, haçan çıxacağıq. Bu da mənim qara pişiyimdir. Mən qara rədd deyiləm, ağ rəngim. Məzuniyyəti gözləyir. Bugün avqustun neçəsidir? 13-üdür. Yay ayı başlayandan da, yəni girəndən, yay girəndən biz məzuniyyət gözləyirik səbirsizliklə ki, haçan çıxacağıq. Özümə də belə kofe hazırlamışam. Sən çemirəm. Əminə demiş, qızım demiş, bir vedra kofe hazırlamışam. Həm indi evdə içeyim, çünki çox yorulmuşam. Həm də maşında da içeyim. Ailə büdcəsinə qatqı. Əlavə kofe almayım maşında. Bunu içim görüm, hara qədər məni görəcək. Sabahınız xeyir qızlar, necəsiz? Biz gəlmişik artıq, gecə gəldik. Mamam gildəyəm, 1-2 günlük burada qalacaq. Qaynanam gil yoxdur, Tovuzdadılar. Onlar qaydana qədər 1-2 gün burada qalacağam. Mamam gildə. İndi səhər oyanmışam, uşaqları yedizdirdim. İndi özümə səhər yeməyi hazırlayıram. Yumurta pişirəcəm. Elə yanında çay hazırdır. Pomidor, xiyar belə səhər yeməyimi eləyəcəm. Mən mamamın evini də çəkmişdim yeni remont olandan sonra. İzləyənlər bilir, izləməyənlər üçün bir də belə qısa çəkim. Bura kuxnasıdır. O hissə koridor və hamam sanüz eləyəni ora elə xudmani koridorda çəkərəm. Burada belə zaldır, qonaq otağı. Girişi, qapıları. Dəyişiklik sadəcə divan olub. Divanı dəyişib. Belə bura qonaq otağıdır. Çəkmişdim detaylı. Əvvəlki videolarda var. Yəni orada baxmaq olar. Burası yataq otağıdır. Sonra burada belə bir otaqdır. Bura boşdur hələ ki. Belə. Buralar isti poldur. Bu hissə koridordur. Belə. Koridordur. Belə. Həyətimizdir. Belə mama buranı güllərlə bəzəyib. Təbiilər də var, süynilər də var. Belə
Xudmani həyətimiz var qəşəng. Səliqəli. Bura hamam otağıdır. Belə çox detaylı çəkmirəm, elə belə göstərirəm. Çünki əvvəlki videolarda var istəyən oradan baxa bilər. Yəni biraz önə verib baxa bilər. Burada belə ayaq yoludur. Burada belə bir şey də qoyub. Səhər yeməyim də hazır. Belə. İndi bunu yeyəcəm. Baxacağım da ya çay içəcəm ya da kofe.